Barış səsi. Ana, Elsa. Qızlar, yatmaq vaxtıdır. Prinses sihirlənmiş donmuş qalada çirək etmə. Elsa, bir dənə prinses üzə. Tez ol, tez ol. Prinsesdən tutuldun. İçə aşıq bir yerdə olsalar qorxmazlar. Ana, öpücüyünlə ormana donun, buzun sındırmaq olmaz. Gördüyüm sihirli ormana bənzəmir heç bu. Ha? Sihirli orman görübsüz? Doğrudan? Ha? Görmüşəm. Və bizə niyə deməmişdin? İstəsə sizə də deyərəm. Amma mən o günkü ittifaqlara hazır deyildim. Qılınclarımızı qınına saldıq. Mən heyrətdeydim. Çox sevinirdim. Ərzaq gözəl idi. Evə gəldim. Və Arendelin şah oldum. Böyük Barış, o ata bilirsiniz, sizi kurtaranı mən çox sevirəm. Kaş bilərdim kim idi. Ərvahlara nə gəldi? İndi kim oradadır? Bilmirəm. İnanmıram, elə bir rüyaya dalmışam. Kaş elə bu cür ki, var olardı. Heyf ki, dəşimlər bizi oynadırlar. Necə yani?